Salam, hər vaxtınız xeyir olsun, hörmətli televiziya tamaşaçıları. Dünya televiziyasının efirində DTV aktualdır. Bugünkü efirimizin qonağını sizə təqdim edirəm. Qonağımız Bakı Dövlət Universitetinin mənbəşünaslıq, tarixşünaslıq kafedrasının dosenti Aydın müəllim Məmmədovdur. Aydın müəllim, xoş gördük sizi. Hər vaxtınız xeyir olsun, Dünya televiziyasına xoş gəldiniz. Təşəkkür edirəm dəvətimizi qəbul etdiniz və sizdən icazə istəyirəm ki, söhbətimizə başlayaq. Mən də təşəkkür edirəm sizə dəvətinizə görə və fürsətdən istifadə edib Dünya Teleşirkətinin bütün yaradıcı əməkdaşlarını təbrik edirəm bu əziz bayram günlərində. Çox sağ olun, təşəkkürlər. Novruz bayramı artıq öz qədəmlərini elimizə, obamıza qoyur. Əgər efirimizdə tarixçi iştirak edirsə, mənim üçün maraqlıdır. Novruzun neçə yaşı var? Bu çox qədim bir bayramdır. Bu bayramın yaşı min illiklərə gedib çıxır, hələ antik Yunan alimləri də bu bayramda homami, səməni bitkisinin bişirilməsi haqqında məlumat verirlər. Ümumiyyətlə, min illiklərdən yol gələn bir bayramdır bu. Yəni, bu Azərbaycan xalqının günəşə, oda, alova inanclarla bağlı bir bayramdır və xeyrin şər üzərində, qaranlığın işıq üzərində, işığın qaranlıq üzərində, işığın zülmət üzərində, haqqın, ədalətin, haqsızlıq üzərində qələbəsini ehtiva edən bir bayramdır. Təntənəsidir. Təntənəsidir. Həm də Novruz bayramı Azərbaycan insanının həyat fəlsəfəsini çox gözəl əks etdirən bütün bir elmi fəlsəfi biliklər sistemidir. Yəni, Novruzda becərli onun sənəni əslində əkin sayəsində kiçilmiş bir modelidir. Oradan o cücərən səməni isə azərbaycanlı soydaşlarımızın, ulu əcdadlarımızın torpağa, onları yedirən, doyuzduran torpağa sakral yanaşmasının, müqəddəs yanaşmasının, ehtiyatla yanaşmasının ən gözəl bariz nümunəsidir. Qeyd etdik ki, artıq Novruz bayramı elimizə, obamıza öz qədəmlərini qoyub və sevindirici haldır ki, 30 ildən sonra artıq Qarabağımızda, Şuşamızda tonqallar qalanır. Biz bunu çox gözləmişik. Şükürlər olsun Allaha ki, artıq bu arzumuz gerçəkləşib. Buna görə də Azərbaycan ordusuna təşəkkür edirik, Cənab Prezidentə təşəkkür edirik. Bu sevinci bizə bəxş etdilər. Bəli, Novruz günləridir. Odun, alovun 700 min il yaşı var. Düzdür mü söylədim? Azıq mağarasında tapılan. Bəli, bəli. Sizə elə gəlmirmi ki, Novruz bayramına xas olan bu od ki var, onun, belə deyək də, əsası məhz azıq mağarasından götürülür. Ulu əcdadlarımıza xas olan, onlara aid olan odun közündən közərir bu odlarımız, ocaqlarımız. Çox gözəl sualdır. Haqlısınız. Doğrudan da azıq bəşəriyyətin ən qədim yaşayış məskənlərindən biridir və Ali Baş Komandamız, hürmətli Prezidentimiz İlham Əliyev cənabları 2021-ci il mart ayının 15-də Vitse-Prezident Mehriban xanım Əliyevanla birgə azıq mağarasında olarkən çox gözəl bir tarixi nitq söylədi. Bu nitq ümumiyyətlə, ictimai-siyasi baxımdan Azərbaycan həqiqətlərinin dünyaya bir daha çatdırılması baxımından böyük önəm kəsb edir və Prezidentimiz vurguladı ki, bu dünyanın ən qədim yaşayış məskənlərindən biridir və Azərbaycan tarixinə məxsusdur və bizim tarixi sərvətimizdir. Doğrudan da bu belədir. Azıq mağarası unikal bir abidədir. Burada torpaq qatının qalınlığı 14 kilometrə çatır, təsəvvür edin və birləşdirici zalla birgə, dəhlizlə birgə 8 böyük zaldan ibarətdir və 11 mədəni qat var burada. Təsəvvür edin, 1,2 milyon il bundan əvvəl azıq mağarasında həyat olub və hürmətli Prezidentimiz azıq mağarası önündə tarixin itkini söyləyərkən bizim böyük alimimiz, məşhur arxeologumuz Məhməd Əli Hüseyin adını çəkdi və Məhməd Əli Hüseyin bu mağarada təsəvvür edin, 25 il fasiləsiz demək tədqiqat aparıb və tədqiqatlar nəticəsində sizin söylədiyiniz kimi, deməli, yaşı 700 min olan ocaq izi tapıldı və bir də çox maraqlı bir cəhət nədir? Deməli, 300 il min ilə gedib çıxan, yaşı 300 il min olan, demək o daşlardan orada çevrə şəklində bir yaşayış məskəni də var və bütün bunlar təbii ki, Azərbaycanlıların
tarixən, tarixin ən qədim çağlarının Qarabağda yaşadıqlarını sübut edir. Və təsəvvür edin... Mən əbəs yerə sizə birinci sualı vermədim ki, Novruzun neçə yaşı var? Bəli, Novruz bayramının da demək, yaşı ən azı 1500-2000-lə gedib çıxır o bayramın yaşı, ən azı. Və mən bir fakta qeyd edeyim, 120 min il əvvəl bizim əcdadlarımız Ağzıq mağarasını tərk etmişlər və 20 min il sonra yenidən Ağzıq mağarasını qayıdıb, daha 50 min il həmən mağarada deməli, yaşamışlar. Və həmişə düşmənlərimiz bu Qarabağ müharibəsindən əvvəl o apardı ideoloji müharibələrdə də məhz bax, o azıq tarixilə bağlı həqiqətləri saxtalaşdırmağa cəhd edə bilər. Aydın müəllim, Cənab Prezident dəfələrlə tez-tez Qarabağımıza səfər edir. Və biz də hamımız bu səfəri izləyirik. Təbii ki, Cənab Prezidentin hər bir səfəri yenilikdən xəbər verir. Ermənilər Qarabağımızı dağıtdılar. Biz isə Qarabağımızı dirçəldirik. Və Cənab Prezident hər zaman səfər etdikdə biz Qarabağımızın bərpasının şahidi oluruq. Bəli, və hər dəfə də səfəri zamanının yadda qalan nitqlərini eşidirik. Cənab Prezident Qarabağda olarkən belə bir fikir söylədi. Qarabağın tacı olan Şuşa xalqımız üçün müqəddəs və əziz məkandır. Bu il Qarabağ ilidir, bu il Şuşa ilidir. İstərdim Şuşamızdan da danışaq. Çox gözəl sualdır, bəli, haqlısınız. 1752-ci ildə qoyulub bu, demək, Şuşa şəhərin əsası 18-ci əsrin ortalarında və bir çox Azərbaycan xanlıqlarından fərqli olaraq Qarabağ xanlığı yarananda onun belə deyək, mərkəzi heç ola biləcək şəhər yox idi. Yəni bütün xanlıqlar yarananda hansısa bir şəhər o xanlığın mərkəzi paytaxtı rolunu oynadı, amma Qarabağ xanı Pənahəli xan və qardaşı o vaxt Nadir Şah tərəfindən demək cəzalandırılaraq Əfqanistana sürgün olunmuşdular. Və onlar Nadir Şah vəfatından sonra qayıdıb Azərbaycana gəldikcə, Qarabağ xanlığı üçün bir yer aradılar, axtardılar və həmən bax, o prezidentimiz də söylədi ki, 1752-ci ildə məşhur Şuşa qalasının deməli, əsası qoyuldu. Bəli, bu qədim Azərbaycan şəhəridir. Artıq biz qeyd elədik, yəni Dağlı Qarabağda Azərbaycanlıların məskunlaşması min illiklərə gedib çıxır, 1,2 milyon da əvvəl. Artıq orada bizim əcdadlarımız yaşayıblar, Könül xanım yaradıblar, məşğul olublar. Və mən bir faktı da istərdim qeyd edim, Qarabağ tarixindən danışarkən bu məqamı xüsusi istəyirəm önə gətirim ki, bu bayaq verdiyiniz Azıq mağarasına bağlı, yenə də qayıdacağım Şuşa şəhərində, Qarabağ tarixində. Yəni, əslində, Azıq mağarası ilə Qarabağın, mən deyərdim ki, belə, ən aparıcı strateji, çox böyük siyasi, ictimai əhəmiyyət kəsb edən və Azərbaycan reallıqlarını, Qarabağ Azərbaycandır müddəasını ən qədim dövrlərdə təsdiq edən təksib olunmaz bir tarixi arxeoloji bir abidədir. Təsəvvür edin, deməli, mağaranın sağ divarında iki deməli, qabarıq bir qaya var. Və bu qayalar həmin bir qaranlıq bir abhava yaradır. Və orada deməli təbii bir rəfdə Könül xanım deməli 3 ay deməli o kəlləsi deməli tapılıb və burada 7 paralel xətt çəkilib. Deməli Qarabağlılar dünyanın ən qədim kibernetiklərdir. Ən qədim o hesabını aparmış alimlərdir bizim əcdadlarımız. Hesab sistemini, özü paralel o xəttlər, təsəvvür edin, 7 deməli paralel xətt. Və digər tərəfdən Almaniyada, Fransada, məsələn, Küyün deyilən yerdə, bir çox yerlərdə, İsveçrənin özündə, Daflok deyilən yerdə, Şimali Qafqazda, demək ki, və bir çox yerlərdə tapılıb, bax belə, aykəllələr, ancaq və ancaq Qarabağda, Azıq mağarasında aşkar olunan, deməli, mən demək, Füzuli şəhərindən 14 kilometr şimal demək, qərbdə yerləşir Azıqım var. Ancaq ancaq oradakı o kəllələrin üzərində belə bax, bu 7 demək, o xəttin çəkilməsi göstərir ki, Azərbaycanlılar və Qarabağda yaşayan bizim soydaşlarımız ən qədim dini inanclar sistemində, ən qədim dünya haqqında o təsəvvürləri yaradan, mən belə deyərdim, ixtiraslar və alimlərdir. Çünki 7 rəqəm bir sakraldır.
səmanın 7 qatı, yerin 7 qatı, bəli, göyün 7 qatı və uzun müddət ancaq 7 planet, 7 səyyarə bəlli idi elmə. 8-9-cu planetlər 20-ci əsrdə sonralar kəşf olundu. Bax, bütün bunlar hamısı onu göstərir ki, doğrudan da Qarabağ dünyanın bəşər tarihinin ən qədim çağlarından elm, sənət mərkəzidir, fəlsəfi fikir institutudur və Şuşada Qarabağ qalasının salınması və bizim soydaşlarımızın Şuşa qalasını salaraq xarici təzavüzkarlara qarşı mühtəşəm bir müdafiə istehkamı yaratması əslində min illərə söykənən dövlətçiliyimizin təməl prinsiplərinin yarandığı dövrə, yəni sözü gedən dövrə uyğun şəkildə yeni bir formada transformasiyası, yeni bir formada yeniləşməsi anlamından irəli gəlirdi. Ona görə bəli, Şuşa ilə elan olunması hörmətli prezidentimiz tərəfindən çox təqdirə layiqdir və Qarabağ mədəniyyətinin, Qarabağ tarixinin, Qarabağ həqiqətlərinin dünyaya bir daha bir mesaj kimi ötürülməsində çox böyük önəm kəsb edir. Cənab Prezident İlham Əliyevin fikri Qarabağ Azərbaycandır. Bu artıq dillər əzbəridir. Cənab Prezident bu fikri söyləyərkən nəinki müasir reallıqları, eyni zamanda tarixi köklərimizi də nəzərdə tutub bu fikri söyləyib. Yəni, Qarabağ Azərbaycandır. Qarabağ illərdir, əsrlərdir ki, Azərbaycana xas olan bir ərazidir. Tamam, amma çox təəssüflər olsun ki, eyni zamanda Qarabağımızda olan tarixi abidələr. Bəli, ermənilər onları dağıtdılar. Biz onları bərpa edirik. Qarabağımızın tarixi abidələrindən də istərdim danışaq. Və çox təəssüflər olsun ki, bugünlərdə Avropa Şurasında qeyri-millətlərə xas olan abidələrə qarşı Azərbaycanlıların soyuq münasibəti. Bax, belə bir fikir söyləndi, müzakirə olundu. Bax, istərdim bu barədə də danışaq. Buyurun. Çox gözəl sualdır. Ermənilər bu Qarabağ müharibəsində, siz tamamilə haqlısınız, nəinki bizim belə deyək, bu soydaşlarımıza, bizim yeraltı yerüstü sərvətlərimizə, tarixi abidələrimizə təcavüz etdilər. Və bilirsiniz, sual çıxır, əgər bu doğrudan da bu ermənilərə məxsus abidələrdirsə, harada görünür, insan özünə məxsus tarixi abidəni dağıtsın. Bəli. Halbuki Azərbaycanlılar heç vaxt, heç zaman, heç bir abidəni belə deyə, dağıtmayıblar. Və hələ Sovet dönəmlərində erməni alimlərinin, belə dırnaqarası alimlərinin bir qismi, bax, bu Qarabağ tarixlə bağlı həqiqətləri də saxtalaşdırmağa cəhd eləyiblər. Mkırtıçıyan, Sovet dövənində Mkırtıçıyan bir kitab, Qarabağ tarixi ilə bağlı kitab nəşr edir və onu SSR-i bütün respublikalarında bu geniş yayılıb. Hətta məndə olan məlumata görə Xanzadyan da bu kitaba bir rəy verir. Bəs niyə siz tarixçilər o kitaba qarşı çıxmadınız, o yazıya qarşı çıxmırsınız? Yaxşı, artıq Qarabağımız işğaldan azad olunub. Düşünürəm ki, susan tarixçilər artıq susmayacaq. Könül müəllimə, məsələ orasındadır ki, vaxtında bu alimlərə çox gözəl cavab verilib. Hələ 60-cı ildə Məmməd Əli Hüseynov bayaq adın qeyd etdiyim kimi Əsədullah Cəfərovla və digər arxeologlar bu Qarabağ bölgəsində çox ciddi arxeoloji qazıntılar apardılar və çox böyük nailiyyətlər əldə olundu və Qarabağdakı o abidələrin dünya şöhrəti artdıqca təbii ki, o bədnam qonşularımızın da narahatçılığı artırdı. Hətta iş o yerə gəlib çatdı ki, onlar belə bir cəfəng fikir söylədilər ki, güya Qarabağ o azıq mağarasında o stalagmit var, o əhəng mənşəli demək, o çöküntülərdən yaranır, təbii olaraq. Bu güya deməli erməni qadını heykəlidir, hətta müasir erməni qadınların qeymini oxşuyur bu. Halbuki həmən dövrdə, belə deyək, şel əşöl dövründə o ərazilərdə təbii ki, müasir insanlar və müasir qeymindən söhbət belə gedə bilməzdi. Bunlar hamısı təbii ki, bizim tariximiz olan qısqancıqdan irəli gəlir. Ümumiyyətlə, Qarabağ elə bir sakral, elə bir müqəddəs özünə məxsus bir regiondur ki, buradakı tarixi abidələrin sırf Azərbaycanlara məxsus olmasını sübut edən təksib olunmaz faktlar və bir çox silsilə əsərlər yazılıb ciddi alimlərimiz tərəfindən. Məsələn, mən bir misal deyəcəm. Qarabağ abidələrində qırmızı çiğ kərpicdən və bir də şirli yaşıl göy kərpiclərdən istifadə olunub.
çiğ, demek o kırmızı kərpiçdə bişmiş və kırmızı kərpiçdə ancaq üfüqi istiqamət düzüldüyü halda yaşıl göyşilli kərpiçdə şaquli istiqamətdə düzülür. Yəni erməni mimarında belə cəhət yoxdur. Məsələn, yenə də Füzuli rayonunda, demək Kürd Mahmudlu kəndində bir su kanalı çəkilərkən, deməli təxminən 1 metr dərindən çox qəribə bir abidə aşkar olundu. Qəribə səslər eşidildi. Sanki külünk hansısa bir abidən üstündə deyil. Və abidənin üstü aslında bəlli oldu ki, burada bir türbə var. Və türbənin təsəvvür damında, demək tavanında deməli 8 gülşəli ulduz təsviri var. 8 gülşəli ulduz təsviri hələ İslam dinindən də min illər öncə sırf türk xalqlarına, türk təfəkkür tərzinə məxsus bir belə deyək bir işarədir. Odun, alovun, səmanın və yer üzərində həyatın, insan artımının və məskunlaşmasının emblemi olan bir işarədir. Hətta qədim Şümer Türk hökumdarlarının tazında belə, başlarının tazında belə o 8 gülşəli ulduz və bugün bizim bayrağımız da Ayparanla bərabər 8 gülşəli ulduz bəzir. Bu faktların hamısı bilirsiniz, təksib olunmaz şəkildə Qarabağ mimarlığının və oradakı abidə sırf bizə məxsus olduğunu göstərir. Və yaxud da başqa bir abidə mən adını sərdin çəkim. Horadiz dəmir yol stansiyasından 6 kilometr aralda yerləşən Baba kəndində. Baba türbəsi demək aşkara çıxarıldı. İki mərtəbəli türbədir. Birinci mərtəbəsi onun torpağının altındadır. İkinci mərtəbəsi yerin üzərində. Burada da deməli yenə fikir 8 rəqəmi demək üstünlüyü təşkil edir. Deməli burada 8 üçbucaqlı deməli üzü var abidənin. Bax, sual çıxır, hansı erməni mimarı qabidəsində 8 gülşəli elementdən istifadə olunur? Və mən bir detal da istəyirəm deyim, Qarabağda bu abidələr 13-14-cü əsr aiddir. Amma Qarabağda o, bayaq qeyd etdim, o ayı kəllələr üzrə 7 paralel və bəzi ayı kəllələr üzrə 8 demək xət çəkilib. Təsəvvür edin, 8 rəqəmi və 8 rəqəmlə bağlı olan o, belə deyək, o ulduz və yaxud hər hansı bir mimarı qabidəsi ümumiyyətlə sırf Azərbaycanlara məxsus bir, mən deyərdim, bir elementi, bir logodur. Özə mən bir şey deyim, 8 rəqəminin bir qəribə xüsusiyyəti də var. O, inanclara görə və bir çox alimlərin fikrinə görə 8 rəqəmi görürsə, o başlayır başlanğız nöqtəsi və çox qəribə belə bir spiralvarı bir formada qalxır. Maksimal demək ki, nöqtə, haş maksimum nöqtə, yəni eyni trayektoriyanın əks istiqamətdə cızır. Bu, əslən, başlanğıcın və həyatın o dönərliyinin, həyatın fasiləsizliyinin simvol olan bir rəqəmdir. Və yaxud da yenə bir maraqlı fakt deyim, yəqin ki, tamaşaçılarımız üçün maraqlı olar. 14-cü əsr abidəsi var Qarabağda, deməli, aşağı Veysəlli kəndindədir bu abidə, demək, aşağı Veysəlli kəndində Mir Əli, deməli, abidəsidir. Təsəvvür edin, İslam dininin o bütün o ehkamlarına baxmayaraq, Məscidin demək, divarlarında quş təsviri var. Bayaq adını çəkdiyim o məsciddə isə, o, yəni Baba kəndindəki Şıx Baba türbəsində at, dəvə, insan təsvirləri, quş təsvirləri, yenə də bax Mir Əli türbəsinin təsvir divarlarında qanadlarını deməli açmış alabaxta quşunun təsviri var. Yəni Azərbaycanlıların qədim təsəvvürlərində, yəni İslamdan əvvəlki təsəvvürlərindən danışıram. Ümumiyyətlə belə qanadlarını açan quş azadlığın və belə deyək, o insanın azad fikirliyini, insanın öz torpağında yaşamaq istəyinin, arzusunun, onu qoruyub saxlamaq əzminin nişanıdır. Siz fikir verin, bugün də dünyanın əsas aparıcı ölkələrinin belə deyək, o gerblərində, emblemlərində quş təsvirləri var. Bizim o Əli türbəsində həmən bax o Alabaxda quşunun təsviridir, onun bax təsvir olunması. Bizdə hətta belə bir deyim də var, Alabaxdayım, Alabaxda, quşlarım, tüklərim taxta-taxta, hər kəs mənə daş atsa, qan qusun, laxtala. Yəni, istər Azərbaycan mifologiyası, istər Azərbaycan folkloru, istər Azərbaycan o tarixinə dair yeraltı, yerüstü sərvətlər, arxeoloji abidələr, arxeoloji qazıntılar, onların maliyyətləri, mimarlıq kompleksi, o yerdəki o adlar, toponimik adlar, bütün bunlar hamısı kompleks şəkildə Qarabağın həqiqətən hörmətli prezidentin vurğuladığı kimi Azərbaycana məxsus olması, sübut edən təksir olunmaz faktlardır. Qarabağ doğrudan da Azərbaycan torpağı. Əsrlər boyu Azərbaycana xas olan ərazi olub, yaranandan belə deyərdik. Yaranandan belə, bəşər tarının ilk günlərinə. Və prezidentimiz Azıq mağarası önündə bir sözlə söylədi, dedi, ermənilər zaman-zaman burada qanunsuz,
tədqiqatlar aparıblar və xaricdən qanunsuz olaraq bura alimlər dəvət ediblər və bu abidəyə ciddi ziyan vurublar və prezidentimiz vurguladı ki, onlar bu ziyanı ödəyəcəklər Bəli. Və biz onları məcbur edəcəyik. Bəli. Bundan sonra Azərbaycan alimləri, bax o sizin bayaq verdiyiniz sual tədqiqatla bağlı, Azərbaycan alimləri tədqiq edəcək bu abidəni, bu abidələri və Azərbaycan alimlərinin dəvəti ilə bura xaricdən alimlər gətiriləcək və Qarabağ həqiqətləri dünyaya bir daha bəyan olacaq. İndi isə istərdim Şuşa bəyannaməsindən danışaq. Son sualımdır, bugünkü efirə aid olan son sualımdır. Şuşa bəyannaməsi və Qars müqaviləsi, hansı ki 100 illiyi qeyd olundu. Bəli. Buyurun. Çox gözəl, önəmli sualdır. Şuşa bəyannaməsi, Könül xanım, Qafqaz regionunda mən deyərdim ki, 250 ildən artıq davam edən o geosiyasi mənzərəyə mən deyərdim belə bir yeni bir nizam, yeni bir düzüm gətirdi. Siz bilirsiniz, indi də Cənubi Qafqazda ABŞ, Fransa, Rusiya və bir çox iri dövlətlərin maraqları bax burada toquşur və zaman-zaman Azərbaycan və Türkiyə Cumhuriyyətinin tariximizin ən ciddi məqamlarında, ən önəmli məqamlarında birgə strateji fəaliyyəti, birgə müttəfiqlik fəaliyyətinin mən deyərdim ki, tarix obyektiv bir deyərdim ki, bir zirvəsidir bax bu Şuşa bəyannaməsi. Və milli liderimiz çox gözəl söyləmişdi. Bir millət ki dövlət. Bax həmin o milli liderimiz Heydər Əliyevin də bax o bir millət ki dövlət konsepsiyasını özündə reallaşdıran, müasir dünyamızın belə deyərdim o geosiyasi tələblərinə onun deyərdim ki reallığına çox gözəl şəkildə belə uyğunlaşan və zamanın tələbindən doğan bir müqavilədir. Şuşa bəyannaməsi 2021-ci il, demək ki, 15 iyunda imzalandı. Bu da təsadüfi deyil, qurtuluş günü imzalanması və qeyd etdiniz ki, Qars müqaviləsi ilə bağlıdır. Qars müqaviləsi bilirsə, vaxtı ikən Türkiyə Cumhuriyyəti ilə Ermənistan və Gürcüstan Respublikaları arasında imzalanıb. Deməli, 20 maddədən, 3 bənddən ibarətdir və həmən müqavilənin 5-ci maddəsində Naxçıvan demək o Muxtar Respublikasının Azərbaycanın tərkibində demək fəaliyyəti Muxtar Respublikası statusunda fəaliyyəti göstərilir. Müqavilə müddətsizdir və doğrudan da Şuşa bəyannaməsi ilə bağlı prezidentimiz öz çıxışında bildirdi ki, bu həm də Qars müqaviləsinin 100 illik demək ki, önəminə aiddir, bu da təsadüfi deyil. Şuşa bəyannaməsi Azərbaycan və Türkiyə Cumhuriyyətinin demək hərbi baxımdan regionda birgə təhlükəsizliyinin qorunmasına və təminatına qarant verən bir bəyannamədir. Bütün sahələri əhatə tamam, edir. Bütün iqtisadi, sosial siyasi, nəqliyyat, ticarət, idman, təhsil bütün sahələri əhatə edir. Və bilirsiniz, hər iki dövlət təhlükəsiz şurasının xüsusi iclasları keçirilir sistematik olaraq və hər iki dövlətin dövlət təhlükəsizliyinə, ərazi bütövlüyünə, suverenliyinə, hər hansı bir üçüncü dövlət tərəfindən və yaxud da dövlətlər tərəfindən təhdid olarsa və yaxud da təhlükə olarsa, hər iki dövlət öz suverenliyini qorumaq üçün birgə fəaliyyətini nəzərdə tutan çox mühüm tarixi bir sənədi Şuşa bəyannaməsi. Və bir də orada ən mühüm məqamlardan biri də deməli o Cənub Qaz dəhlizinin təhlükəsini təmin oldu. İndi bilirsiniz, 2027-ci ilədə Avropa, Rusiya enerji resurslarını ümumiyyətlə tam imtina etmək fikrindədir. Və təbii ki, belə olan bir təqdirdə Azərbaycan o belə sabit enerji təminatı Avropa dövlətlərinin bu müqavilənin əhəmiyyəti daha da artır. Və bu müqavilənin doğrudan da uzaq gələcəyə, yəni çox gözəl hədəflərə demək tuşlandığını biz çox açıq-aşkar şəkildə biz bunu şahid oluruq. Çox sağ olun Aydın müəllim, təşəkkür edirəm. Bugünkü efirimizdə iştirak etdiniz, suallarımızı cavablandırdınız. Minnətdaram sizə. Hörmətli televiziya tamaşaçıları, qeyd etmək istərdim ki, bugün DTV Aktual'ın qonağı Bakı Dövlət Universitetinin mənbəşünaslıq, tarixşünaslıq kafedrasının dosenti Aydın müəllim Məmmədov idi. Bir daha sizə bugünkü verilişimizdə iştirak etdiyiniz üçün dərin təşəkkürümü bildirirəm. Bizə ayrılan efir vaxtı sona çatdı, hörmətli televiziya tamaşaçıları. Dünya televiziyasının efirində DTV Aktual'ı izlədiniz. Diqqətinizə görə təşəkkür edirik. Sağ olun.